Azərbaycan Gürcüstanın ilk beşlikdə yer alan ticarət tərəfdaşıdır və bu rəqəmlərin getdikcə artacağı proqnozlaşdırılır. Bakıda səfərdə olan Gürcüstanın baş naziri və Azərbaycan prezidentinin mətbuata birgə bəyanatında vacib məqamlara toxunulub. Prezidentin Zuğulbay iqamətgahı bu həftə içərisində artıq ikinci ailə qonaqla görüşə ev sahibliyi edir. Bu dəfəki qonaq vəzifəyə təyinatından sonra regiona ilk səfəri üçün Azərbaycanı seçən Gürcüstanın baş naziri İrakli Kobaxidzedir. Azərbaycan prezidenti ilə Gürcüstanın baş naziri iki ölkə arasındakı mövcud əlaqələr və gələcək planları əvvəlcə təkbətək müzakirə etdilər. Daha sonra nümayəndə heyətlərin iştirakı ilə geniş tərkibdə görüş keçirildi. Görüşlərdə aparılan müzakirələr Kobaxidze və Əliyevin birgə mətbuat konfransında dilə gətirildi. Azərbaycan Respublikası prezidenti və Gürcüstanın baş nazirinin mətbuata bəyanatı. Azərbaycan prezidenti qeyd etdi ki, birgə həyata keçirdiyimiz infrastruktur layihələri bir çox ölkələr üçün böyük əhəmiyyət kəsb edir və bundan sonra da dayanmaq niyyətimiz yoxdur. Xüsusilə nəqliyyat sahəsində yaradılan və yaradılacaq yeni infrastruktur bir çox ölkələr üçün əvəz olunmaz nəqliyyat imkanları açacaq və xüsusilə Bakı-Tbilisi-Kars dəmir yolunun bir iki aydan sonra artık genişlendirilmiş formada faaliyete başlaması hesap ederim ki büyük naliyetlerden biridir. Bu demir yolunun ötürme kabiliyeti 1 milyondan 5 milyon tona kadar çatırılacak dediğim gibi bir iki aya ve aynı zamanda bu demir yolunun fəaliyyəti bir çox ölkələr üçün də cəlb edici olacaq. Enerji layihələri də Azərbaycanla Gürcüstanı birləşdirən əsas sahələrdəndir. Azərbaycan qazı Gürcüstan vasitəsilə bir neçə ölkəyə ixrac edilir. Ümumiyyətcə Azərbaycan qazını alan ölkələrin sayı 8-ə çatıb və bu son deyil. Yaxın gələcəkdə bu ölkələrin sayı artacaq və Azərbaycan enerji resurslarına olan tələbat ildən ilə artır və artacaq. Biz dünya bazarlarının xüsusiyyətlərini yaxşı bilirik, dünya enerji bazarlarını mən nəzərdə tuturam və yaxşı bilirik ki, Azərbaycan qazına tələbat Avropa qitəsində ildən ilə artacaq və bizim həm resurslarımız da var, sərmayə qoymaq üçün maliyyə imkanlarımız da var, etibarlı dostlarımız var Gürcüstan kimi, tranzit imkanları genişdir. Belə olan halda bizim enerji layihələrimiz bundan sonra da bir çox ölkələrin enerji təhlükəsizliyini təmin edəcək və burada Gürcüstan və Azərbaycan iki etibarlı tərəfdaş kimi çıxış edir. Brüssel səfərindən sonra ikinci region ölkələrindən isə ilk Azərbaycana üst tutan Gürcü baş naziri bu qərarın ölkəsi üçün xüsusi önəm daşıdığını bildirdi. Bizim üçün çox vacib idi ki, ilk səfərlərdən biri Azərbaycan edilsin. Mən cənab prezident Əliyevə nümayiş etdirilən qonaqpərvərliyə görə təşəkkür edirəm. Bugün bizim çox məhsuldar görüşümüz oldu. Müxtəlif mövzulara toxunduq. Qardaş ölkələrimiz arasında qlobal siyasi hadisələrini müzakirə etdik. Gələcək üçün də çox böyük planlarımız var. Biz cənab prezidentlə bir sıra layihələri müzakirə etdik. Orada birgə iştirak imkanlarımız var. Bu sahədə işlər bizim üçün də çox önəmlidir. Eyni zamanda ticarət məsələsini müzakirə etdik. Azərbaycan Gürcüstan ilk beşlikdə yer alan ticarət tərəfdaşıdır və biz əminik ki, bu rəqəmlər getdikcə artacaq. Ölkələrin ərazi bütövlüyü və suverenliyi məsələsinin də danışıldığı qeyd olundu. Heç bir ölkənin suveren ərazisi zor gücü ilə dəyişdirilə bilməz və beynəlxalq hüquq normaları hər bir ölkə üçün əsas olmalıdır və burada heç bir ayrı seçkilik ola bilməz. Azərbaycana və prezidentinə təşəkkür edirəm ki, hər zaman ölkəniz bizim ölkəmizin suverenliyini və ərazi bütövlüyünü dəstəkləyib. Bildiyiniz kimi, Gürcüstan da hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib.
Liderlerin çıxışlarından görünən o idi ki, İrakli Kobaxidzenin hükümet başçısı kimi İlham Əliyevdən ilk görüşündən tərəflər kifayət qədər məmnun qalıb. Əminəm ki, bizim bugün başlanan şəxsi tanışlığımız dostluğa çevriləcək. Çünki xalqlarımız dost xalqlardır. Bizim nümayəndə heyətinin üzvləri bir-biriyle uzun illər təmasdadırlar və onları da dostluq əlaqələri bağlayır. Və bundan sonra da əl-ələ verərək Çin-Çinə iki qardaş ölkə irəliyə gedəcək və qarşıda duran bütün vəzifələri birlikdə həll edəcəkdir. Ümid edirəm ki, cənab prezident tezliklə Gürcüstana səfər edəcək. Mən onu artıq dəvət etdim. Bu bizim üçün çox böyük şərəf olardı. Bu səfər bizim əməkdaşlığımızın dərinləşdirilməsinə bir daha xidmət edəcək.